Bağışlayın, siz öz deputatınızı tanıyırsınız. Siz öz deputatınızı tanıyırsınız. Yox. Bağışlayın, siz öz deputatınızı tanıyırsınız. Xeyr. Dayıcan, siz Abşeron rayonu deputatını tanıyırsınız. Siz Abşeron rayonu deputatını tanıyırsınız. Yox. Tanımırsınız. Siz Abşeron rayonu deputatını tanıyırsınız. Kimdir o? Abşeron rayonu deputatını. Yox, tanımam, yox. Tanımırsınız. Siz Abşeron rayonu deputatını tanıyırsınız. Xeyr. Tanımırsınız. Yox. Bağışlayın, siz Abşeron rayonu deputatını tanıyırsınız. Yox, qardaş. Tanımırsınız. Yox, yox. Son deputatını tanıyırsınız. Yox. Bağışlayın, siz Abşeron rayonu deputatını tanıyırsınız. Yox. Tanımırsınız. İndiyə kimi görməmişsiniz heç. Görməmişəm, tanımıram. Tanımırsınız. Siz Abşeron rayonu deputatını tanıyırsınız. Tanıyıram. Tanıyırsınız. Çox təəssüf. Siz Abşeron rayonu deputatını tanıyırsınız. Yox. Tanımırsınız. Siz də tanımırsınız. Heç görməmişsiniz. Heç görməmişəm. Görməmişsiniz. Siz Abşeron rayonu deputatını tanıyırsınız. Siz Abşeron rayonu deputatını tanıyırsınız. Tanımırsınız. Görməmişsiniz onu indi. Deputatını tanıyırsınız. Demişdilər. Demişdilər. Harda görmüşsünüz? Harda görmüşsünüz? Görməmişik. Qapı şeydə nəsə gətirmişlər qapıya onu. Heç bir yəni onun fəaliyyəti falan görməmişsiniz. Yox. Salam anacan. Bağışlayın, siz Abşeron rayonu deputatını tanıyırsınız? Yox. Tanımırsınız? Heç yerdə görməmişsiniz? Yox. Sağ olun. Siz Abşeron rayonu deputatını görmüşsünüz? Yox. Yox görmüşsünüz. Heç yerə yəni. Heç adını da bilmirəm kimdir. Heç adını da bilmirəm. Kimdir? Yerindən. Oktay Əsədov. Oktay Əsədov. Ali Milli Məclisin sədri də. Anacan. Bağışlayın, siz öz deputatınızı tanıyırsınız Abşeron rayonunda? Yox, mən. Siz Abşeron rayonu deputatını tanıyırsınız? Yox. Tanımırsınız. İndiyə kimi görməmişsiniz fəaliyyətini falan. Yox, da görmürsünüz. Siz Abşeron rayonu deputatını tanıyırsınız? Tanımırsınız. Yəni indiyə kimi heç fəaliyyətini görməmişsiniz. İndiyə kimi fəaliyyətini görməmişsiniz. Xeyr, heç vaxt üzünü görməmişsiniz. Çox sağ olun. Bağışlayın, siz Abşeron rayonu deputatını tanıyırsınız? Yox. Tanımırsınız. İndiyə kimi heç bir fəaliyyətini görməmişsiniz. Yox. İşiniz davamlı olsun. Sağ olun. Dayıcan, siz Abşeron rayonu deputatını tanıyırsınız? Abşeron rayonu deputatını tanıyırsınız? Tanımırsınız. Heç bir fəaliyyətini görməmişsiniz deyək kimi. Özünü yaxın. Abşeron rayonu deputatını tanıyırsınız? Yox. Tanımırsınız. İndiyə kimi görməmişsiniz. Heç bir fəaliyyətini falan. Yox. Yox. Bağışlayın, siz Abşeron rayonu deputatını tanıyırsınız? Yox. Görməmişsiniz deyək kimi. Heç bir fəaliyyət. İcra hakimiyyətini tanımıram. Heç bir deputat olur. Yollarımız pis gündədir. Bir gəlsinə yola şeyləsinə. İradə xanım, icra hakimiyyəti. Valla tanımıram ama yollarımız elədir ki balota. Gəlsinə bir çəkiliş eləsinlər orada. Siz gedin çəkiliş. Sizi bəs tanıyırsınız Abşeron rayonu deputatını? Deputatını yox, tanımırıq, yox. Yollar zat pis gündədir, baxan yoxdur. Dəlxanadır. Prezident nə qədər pul ayırdı? 3 milyon nə qədər pul ayırdı? Heç kim, hər öz kefindədir. Get buranı eşirlər, buranı qazırlar, heç yermək mümkün deyil valla. Siz öz Abşeron rayonu deputatınızı tanıyırsınız? Tanıyırsınız? Tanıyırsınız, mən tanımıram. Tanımırsınız? Amma tanımaq istəyirik. Tanımaq istəyirsiniz? Hə. Yəni siz də bu əhali ilə görüşmüyü bilmirəm ki, mənim. Niyə tanımırsınız? Bilmirəm, bəli. Görüşmüyü? Yox, ay bala. Görüşmüyü? Ay bala, ay bala. Bizi çıxarmıq, hanı o keçik görürüz? Ay bala, onu bunu bilirəm ki, heç kimi tanımırıq. Varlılar başda oturanlar, evində isti yerdədir. Kəsib küsüb də suyuğun ağzında qırılır. Mən bunu deyirəm. Tatını tanıyırsınız? Tanımıyorum. Yox, yox. Heç bir fəaliyyətini görməmiş, sözünüzü də görməmiş. Yox, yox, görməmiş. Gözəl. Dans deputatı. Abşeron rayonu. Heç bir de onu tanıyan olmuq. Göndərə. Heç. Reklam olsaydı görər. Bağışlayın, siz Abşeron rayonu deputatını tanıyırsınız? Yox. Tanımırsınız. İndiyə kimi görməmişsiniz onu, heç bir fəaliyyətini. Yox, görməmişsiniz. Bağışlayın, siz Abşeron rayonu deputatını tanıyırsınız? Yox. Tanımırsınız. Heç bir fəaliyyətini görməmişsiniz. Yox, yox. Sağ olun. Siz Abşeron rayonu deputatını tanıyırsınız? Yox. Tanımırsınız. İndiyə kimi fəaliyyətini görməmişsiniz bir. Xeyr. Deputatınızı tanıyırsınız? Ərazi bura. Siz. Abşeron rayonu üzrə deputatınızı tanıyırsınız? Yox, vallahi tanımıram, görməmişəm. Fəaliyyəti ilə bağlı? Yox, yox, işləmişəm də. Abşeron rayonu deputatını tanıyırsınız, keçmiş. Xeyr. Heç bir neçə fəaliyyəti ilə bağlı? Yox. Ərazi üzrə deputatınızı tanıyırsınız? Yox, tanımıram heç kim. Bəs siz? Xeyr, tanımıram. Ərazi üzrə deputatınızı tanıyırsınız? Yox. Görmüşsünüz seçim burada? Yox, yox. Ərazi üzrə deputatınızı tanıyırsınız? Yox. Ümumiyyətlə fəaliyyəti ilə bağlı? Yox, heç yox. Görməmişik nə tanıyırsınız? Kimi? Ərazi üzrə deputatınızı, yəni Abşeron rayonu. Yox.